Ermənistan silahlı qüvvələrinin Azərbaycanın strateji cəhətdən mühüm əhəmiyyət kəsb edən Laçın rayonunu işğal etməsindən 27 il ötür. Ermənistan ordusu 1992-ci il mayın 18-də Şuşa şəhərinin turşsuz ərazisindən və Ermənistan istiqamətindən hücum edərək Laçını ələ keçirib. İşğal nəticəsində 63341 Azərbaycan vətəndaşı öz evini tərk etməyə məcbur olub. 300-dən artıq hərbi və mülki şəxs həlak olub və itkin düşüb. Laçının itirilməsində o dövrdə Azərbaycana gedən hakimiyyət uğruna daxili çəkişmələr də az rol oynamayıb. Azərbaycan əskərləri Laçının müdafiəsi uğrunda sona dək döyüşsə də, hərbi qüvvələrin fəaliyyətinin düzgün koordinasiya olunmaması işğalın sürətlənməsinə şərait yaratdı. Ancaq ki, buna baxmayaraq, bütün bu qəhrəmanlıq ruhunu, bütün bu potensialı demək olar ki, mərkəzdən düzgün idarə olunmurdu. Mərkəzdə öz aralarında olan bəzi şəxsi və yaxud hakimiyyət müharibəsi gedirdi. Və müəyyən o qüvvələr də bəzən hansısa şəxslərə məxsus olan, onların əmrlərini yerinə yetirən bölmələrdir. Mən deyərdim ki, bütün problem bu idarəçilikdə idi. Laçının itirilməsi ilə Azərbaycan müharibədə strateji əhəmiyyətli ərazilərdən biri üzərində nəzarəti əldən verdi ki, bu da proseslərin sonrakı gedişinə ciddi təsir göstərdi. Əhəmiyyətli geostrateji mövqeyə malik Laçının işğalı Azərbaycanın hərbi həm də iqtisadi baxımından böyük ziyan vurdu. Ekspertlər hesab edirlər ki, əgər Azərbaycanda nizami ordu olsaydı, işğalın qarşısını almaq mümkün idi. Laçın işğalı Azərbaycan tarixində ən ağrılı hadisələrdən biridir. Şuşanın işğalı ilə təqribən bir həftə içində baş verən böyük faciəmizdir. Amma millətlərin tarixində belə hallar olur, yəni itkilərlə üzləşirlər. Əsas itkilərlə üzləşmək deyil, bu itkiləri ortadan qaldırmaq üçün millətin yenidən təşkilatlanmağı, bacarmağıdır. Bu günləri dövlətimiz var, güclüdür, hərbi gücü var və bu əvvəlki illərdən fərqli olaraq bunun böyük avantajı var. Ekspertlərin fikrincə, Laçın rayonunun işğal olunmasında geosiyasi amillər və xarici qüvvələrin fəaliyyəti də həll edici amillərdən olub. Azərbaycan rəhbərliyi qarşısında müəyyən şərtlər qoyulmuşdu. Yəni, SNG ilə bağlı, ora girməsi ilə bağlı və bu sadişi Azərbaycan imzalamadı. O sadişi imzalamadı, gələ bir günün ərzində demək olar ki, 6 kilometr artıq qalmışdı o koridoru bağlamağa, 6 kilometr döndü, oldu 30 kilometr. Yəni, yenə də Azərbaycanı müəyyən bir şəkildə müstəqilliyini boğmaq istəyirdilər. Ermənistan işğalçı tərəf olaraq Cenevrə konvensiyası ilə üzərinə düşən öhdəliklərini kobud şəkildə pozaraq, Laçın rayonunda coğrafi adların dəyişdirilməsi rayonun təbii resurslarının talan edilməsini davam etdirir. Suriyadan olan erməni əsilli qaçqınlar vasitəsilə məqsəd yönlü məskunlaşma siyasətini apararaq rayonun demoqrafik tərkibini dəyişdirməyə çalışır. Hazırda 77 min nəfərdən artıq Laçın sakini Azərbaycanın müxtəlif bölgələrində məcburi köçkün qismində yaşayır. Lakin onların hər biri doğma torpaqlara qayıdacağı günü səbirsizliklə gözləyir. Millət vəkili Naqif Həmzəyev hesab edir ki, bugünkü Azərbaycan ordusu torpaqları qısa müddətdə işğaldan azad etməyə qadirdir. Nizami ordumuz yox idi. Azərbaycan müstəqilliyini yeni qazanmışdı və çoxlu səhvlər buraxdıq və könüllü dəstələr arasında birlik yox idi. Ancaq bu günlərim Azərbaycanın nizami ordusu var və 2016-cı ilin aprel ayında keçirilən döyüşlərdə də biz Azərbaycan ordunun gücünü, qüvvətini bir daha dünya dövlətlərinə və əsasən düşmanımıza göstərə bildik. Bu günlərim biz asanlıqla işğal olmuş torpaqlarımızı azad etmək iqtidarındayıq və Ali Baş Komandanımızın əmrini gözləyirik. Tək orduda olan bizim zabitlərimiz, əskərlərimiz deyil, bütün Azərbaycan vətəndaşları bu əmri, bu tapşırığı gözləyir. Azərbaycan Xarici İşlər Nazirliyinin Laçının işğalının 27-ci il dönümü ilə bağlı yaydığı bəyanatda bildirilir ki, Azərbaycan Respublikasının beynəlxalq səviyyədə tanınmış sərhədləri çərçivəsində suverenliyi və ərazi bütövlüyünün bərpa edilməsi, Laçın, habelə ölkənin digər işğal olunmuş rayonlarından olan məcburi köçkünlərin öz doğma torpaqlarına qayıtmaq kimi hüquqlarının təmin edilməsi və münaqişənin ağır fəsadlarının aradan qaldırılması beynəlxalq ictimaiyyətin öhdəliyi olmaqla yanaşı, BMT nizamnaməsində təsbit edildiyi kimi Azərbaycan dövlətinin ayrılmaz hüququdur. Fərəz Sabirqızı, Nailə Həsənova, Firuz Rəhimov, CBC.